Bir səhər Mavri yuxudan oyandı və bir şey yemək istədi. Yaman acmışdı. O, tez ev sahibinin yanına qaçdı. Ancaq ac olduğunu pişik dilində deməyi birdən unutdu. Buna görə də evin sahibəsi başa düşmədi ki, pişik balası niyə gəlib. Mavri ağlaya-ağlaya həyətə çıxdı. Həyətdə bir kəhrat gördü. Ac soruşdu. Yo, niyə ağlayırsan? Çünki acmışam, ancaq pişik dilində yemək istəməyi unutmuşam. Ağlama, mən səni öyrədəcəyim. Desən, sənə dərhal yemək verərlər. Elə şey olar, pişik balaları atlar kimi kişnəmir. Mavri uzaqlaşdı. Çəməndə bir inəklə qarşılaşdı. İnək soruşdu. Niyə ağlayırsan, balaca? Acmışam, ancaq pişik dilində necə deyəcəyimi unutmuşam. Qarnım quruldayır. Qoy bir fikirləşim. Desən, sənə yemək verərlər. Pişik balaları mıvıldamırlar axı. Onlar başqa cür deyirlər. Gözəl Mavri, çünki acmışam, ancaq pişik dilində yemək istəməyi unutmuşam. Sənə yemək verərlər, ancaq görüm. Deyə bilirsən? Yox, nə danışırsan? Pişik balaları qaqqıldamırlar. Mən sənə öyrədəcəm. İndi ev sahibəsinin yanına get. Sahibə qaba süd süzür. Ona yaxınlaş və... De. Pişiklər yalnız bu cür yemək istəyirlər. Hə, indi yadıma düşdü. Bax, bu doğrudur. O mətbəxə qaçdı və qəmgin-qəmgin miyoldadı. Evin sahibəsi Mavri üçün qaba süd döktü. Mavri südü içdi və bir daha necə yemək istəyəcəyini unutmadı. Gün buluş bərk acımışdı. Ora bura baxıb yemək bir şey axtarırdı. Elə bu vaxt gözü qurbağaya sataşdı. Tullana-tullana harasa gedirdi. Cəld hoppanıb qurbağanın qabağını kəsdi. Miau, miau. Acmışam, səni yeyəcəm. Deyəsən, məni sıçan elə səhv salırsan. Ay yazıq, mən səni tanıyıram, sən qurbağasan. Edəksə, mənim qabağımı niyə kəsirsən? Mən qurbağayam. Bu dəqiqə elə acam ki, mənim üçün fərqi yoxdur, ya sən, ya sıçan. Qurbağa qorxudan tir-tir əhsə də özünü o yerə qoymadı. Tez ətrafa göz gəzdirdi. Kaktus gülü gözünə dəydi. Tullanıb onun tikanlı budaqlarının altında gizləndi. Tez ol, çıx! Buluş bərk işləndi. Qur, qur, qur. Get özünə tələ qur. Buluş iti canaqları ilə qurbağanı tutmaq istəyəndə kaktusun tikanları onun ayağına baxdı. Çığırtısı ərişə qalxdı. Dostlar, sizə 3 məsləhətim var. 1.
Heç vaxt özündən zəif birini incitmə. 2. Hər bir hadisədən ağlın ilə çıxmağı bacar. 3. Yediklərinə diqqət et. Məsələn, pişiklər qurbağa yeməz. Və bu pişik tamahının qurbanı oldu. Biri var idi, biri yox idi. Bir tamahkar it var idi. O günlərin bir günündə meşədə gəzərkən yerdən sümük tapır. Tez sümüyü yerdən götürür və öz yuvasına tərəf yollanır. Evə gedən yol bir körpüdən keçirdi. Körpünün tən ortasına çatan it birdən aşağıya baxır və suda başqa bir itin ona tərəf baxdığını görür. O bir itin də ağzında sümük var idi. Bunu görən tamahkar dostumuz fikirləşir. Aşağıdakı itin də ağzındakı sümüyü götürə bilsəm, o zaman iki sümüyüm olar. O fikirləşir ki, bərkdən hürsün və aşağıdakı itin qorxusun. Beləcə ikinci sümüyü də özünə götürə biləcəkdir. Tamahkar it ağzını açır ki, bərkdən hürsün və bu zaman ağzında olan sümük sürüşüb suya düşür. Kədərli şəkildə aşağıya baxanda anlayır ki, sudakı it özünün əksiymiş. Kör peşman oradan uzaqlaşır. Uşaqlar, atalar deyib ki, çox istəyən azdan da olar. Ona görə də tamahınızı heç vaxt aldanmayın. Hər zaman əlinizdə olanın qədrini bilin. Yeni videolarda görüşərik. Hələlik! Çox-çox illər bundan qabaq uzaq ölkələrdən birində dəyirmançı yaşayırdı. Onun bir ulağı vardı. Çox yaxşı, ağıllı, güclü ulaq idi. Ulaq dəyirmanda çox işlədi, belində nə qədər un tayı daşıdı. Axır bir gün qocalıb əldən düşdü. Yiyəsi ulağın işə yaramadığını görüb onu evdən qovdu. Ulağın canını qorxu aldı, çox fikirləşdi ki, bu qoca yaşında nə eləsin, hara getsin. Sonra öz-özünə dedi. Gedərəm Brinin şəhərinə. Orada küçələrdə çalğıcılıq edirəm. Elə də elədi. Üst tutdu Brinə. Yol boyu angıra-angıra gedirdi. Bir də gördü ki, yolda bir ov iti uzanıb ağır-ağır ləhləyir. Ulaq itdən soruşdu. Niyə belə ləhləyirsən? Ayı, nə olub sənə? Dərdimi təzələmə, ovçuya çox qulluq elədim. İllər uzunu çöllərdə, bataqlıqlarda quş ovladım. İndi daha qocalmışam, ov ovlamağa yaramıram. Ona görə də sahibim məni öldürmək istəyir. Onun əlindən qaçmışam. İndi bilmirəm nəyəcəm. Gedək Bremen şəhərinə. Orada küçələrdə çalğıçılıq eləyərik. Sən bərk yürürsən, yaxşı səsin var. Sən oxuyuxuya təbil döyərsən, mən də oxuyuxuya gitara çalaram. İt razılaşdı. Bundan sonra qoşalaşıb yola düzəldilər. Yol boyu ulaq anqırır, it də hürürdü. Getdilər, getdilər, bir də gördülər ki, bir pişik yol üstündə qəmli-qəmli oturub. Ulaq soruşdu. Ay pişik, niyə belə qəmlisən? Ah, heç soruşmayın. Sahibimə illər boyu qulluq elədim. Nə qədər sıçan, sıçavul tutdum. İndi daha qocalmışam. Dişlərim kütləşəm. Sahibim gördü ki, daha işə yaramıram. Məni çayda batırmaq istədi. Mən də evdən qaçdım. Bundan sonra necə dolanacam, bilmirəm. Gedək Bremen şəhərinə. Orada küçələrdə çalğıçılıq edəyərik. Sən oxuyuxuya skripka çalarsan, it oxuyuxuya təbil çalar. Mən də həm oxuyaram, həm gitara çalaram. Pişik razılaşdı. Üçlükdə yola düzəldilər. Yol boyu ulaq anqırır, it yürür, pişik də həmin yolda yürür. Bir həyətin yanından keçəndə gördülər ki, bir xoruz bəkdən banlayır. Ulaq soruşdu. Niyə belə əzalmışsan, ay xoruz? Yoxsa xətinə dəyin olur?
Sabah bizim eve qonaq gələcək, ququluqu. Sahibim məni kəsib ətimdən şorba bişirmək istəyir. Qalmışam belə, bilmirəm başımı götürüb hara qaçım. Ulaq ondan da məsləhətin əsirgəmədi. Sən də bizə qoşul gedək Bremeni. Orada çalıb çağırıb dolanarıq. Sənin də yaxşı səsin var, oxuya-oxuya balayqa çalarsan. Xoruz razılaşdı. Hamısı birlikdə yola düzəldi. Yol boyu ulaq anqırır, it yürür, pişik miyoldayır, xoruz da banlayırdı. Gedə-gedə bir də gördülər ki, gecə düşüb. Gördü yaxınlıqda bir yerdən ışıq gəlir. Banlayıb yoldaşların duyuq saldı. Gedək görək nə ışıqdır? Bəlkə yaxınlıqda ev var. Durub ışıq gələn tərəfə getdilər. Yaxınlaşanda gördülər ki, bir evdir. Pəncərəsindən də ışıq gəlir. Ulaq evə yaxınlaşıb pəncərədən içəri boylandı. Orada nə görürsən, ay ulaq? Masanın arxasında bir dəstə quldur oturub, başları yeyib içməyə qarışıb. Quldurları evdən necə qovaq? Düşündülər, düşündülər, axırda bir yol tapdılar. Ulaq qabaq ayaqlarını qaldırıb pəncərəyə qoydu. İt ulağın belinə mindi, pişik itin çiyninə çıxdı. Xoruz da uçub pişiyin belinə bulundu. Hamısı birdən səs-səsə deyirdi. Ulaq anqırdı, it qırdı, pişik miyoldadı, xoruz banladı. Quldurlar qorxub meşəyə dağılışdılar. Ulaq, it, pişik, bir də xoruz masa başına toplaşıb yeməyə girişdilər. Yedilər, içdilər, doyandan sonra yıxılıb yatdılar. Quldurlar meşənin qalınlığında, ağacların arasında evlərini güdürdülər. Evdə işığının söndüyünü görəcək bir nəfəri göndərdilər ki, görsün nə var, nə yox. Quldur evə yaxınlaşıb qapını açdı. Ehtiyatla mətbəxə girdi. Quldurlar bəlbələyə düşdü. Onlar o meşədən bir yolunu uzaqlaşdılar. Bundan sonra Bremen çalğıçıları onların evində şad xürrəm dövran sürdülər. Bugünlük bu qədər, əziz və sevimli uşaqlar. Özünüzə yaxşı baxın. Yeni videolarımıza görüşmək üzrə. Bir gün canavar aç-açına meşədə gəzirdi. Səhərdən heç nə yeməmişəm. Belə getsə acından lap öləcəm. Birdən səs eşitdi. Bir kəklik ağacın başında oxuyurdu. Ay kəklik, sən ki belə gözəl quşsan, belə gözəl səsin var. Qorxmursan ki, bütün günü dincəlmədən oxusan səsin tutular. Sən niyə heç yatmırsan? Niyə yatmıram? Əlbəttə ki, yatıram. İndiki belədir. Bir mənə göstər görüm necə yatırsan. Kəklik yatmağını canavara göstərmək üçün gözlərini yumdu. Canavar cəld sıçrayıb onu tutdu. Kəklik gördü ki, canavar onu aldadırmış. Axmaqlıq edib, onun hiləsinə inanıb. İndi onu yeyəcək. Ay canavar qardaş, sən ki belə zirək heyvansan və belə cəld şikar tutursan, heç şikarı yeyəndə Allaha şükür edirsən? İndi tutaq ki, sən məni yeyibsən. Bir Allaha şükür elə görüm, nə sayaq edirsən? Canavar ağzını açdı ki, şükür eləsin. Kəklik bu anda uçub qondu bir qayanın üstünə. Kəklik!
Sən ki mənim ağzımdan qurtuldun, get. Amma lənət olsun o adama ki, onu yeməmiş Allaha şükür edir. Yaxşı deyirsən, canavar qardaş, o adama lənət gəlsin ki, yuxusu gəlməmiş, gözlərini yumub yatmaq istəyə. Biri varmış, biri yoxmuş. Kəndin yaxınlığındakı gölməçədə bir qurbağa yaşayırmış. O günlərini gölməçədə keçirər, ağcaqanad və milçəklərlə qidalanardı. Günlərin birində gölməçənin üzərindən ördəklər uçurdu. Onlar gölməçəyə endilər və qurbağa ilk öncə qorxub suda gizləndi. Sonra sudan başını çıxartıb ördəklərin danışığına qulaq asmağa başladı. Qırıya, qırıya, artıq soyuqlar düşür, cənubə uçmaq lazımdır. Salam. Nə olar, mənə də deyin, nə olan şeydir o cənub? Cənub da yaxşıdır, orada indi hava istidir. Ağcaqanadla dolu çoxlu gölməçilər var, tam sənin istədiyin kimi. Qurbağa xəyallara daldı və özünü cənubda təsəvvür etdi. Fikirlər ona o qədər xoş gəlmişdi ki, ördəklərdən onu da cənuba aparmalarını xahiş etdi. Səni necə aparaq? Sən uça bilmirsən axı. Qurbağa biraz fikirləşdi və dedi. Bax, bu çubuğun hələniz bir tərəfindən tuta bilsəz, mən də ortadan tutub sizinlə birlikdə gələrdim. Qurbağanı uzun məsafə ağzında aparmaq rahat olmasa da, fikir ördəklərin çox xoşuna gəlmişdi və onlar razılaşdılar. Yuxarıdan aşağı baxanda qurbağanın ürəyi uçunurdu, axı ömründə heç vaxt gölməçədən kənara çıxmamışdı. İndi o bir quş kimi havada süzürdü. Ördəklər dincəlmək üçün yerə indiyində qurbağa ördəklərdən çox hündürdə uçmamalarını xahiş etdi. Beləcə həm yıxılsa az təhlükəli olardı, həm də qurbağa uçduğu yerlərə doyunca tamaşa edə bilərdi. Ördəklər razılaşdılar. Artıq onlar insanların səslərini eşidirdilər. Baxın, ördəklər qurbağanı aparır, deyə insanlar səslənirdilər. Qurbağa fəxrlə aşağı baxır və hər kəsə bildirmək istəyirdi ki, bunu özü fikirləşib. Ördəklər qurbağanı aparır. Ördəklər qurbağanı aparır. Maraqlıdır. Kim düşünüb bunu görəsən? Qurbağa dözməyib ağzını açdı və dedi. Mən düşünmüşəm bunu. Və qurbağa uçaraq yaxınlıqdakı gölməçəyə düşdü. Gölməçədəki qurbağalar öz həyat hekayəsini danışar, uzun bir yol ördəklərlə birlikdə necə uçaraq bura gəldiyindən, ördəklərin onun dalınca yenə qayıdacaqlarından bəhs edərdi. Ördəklər isə bir daha heç vaxt geri qayıtmadılar. Onlar qurbağanın yerə düşərək öldüyünü düşünüb çox kədərlənmişdilər. Kəndli ayı ilə dostlaşmışdı. Onlar birlikdə turp əkmək qərarına gəldilər. Kəndli səhər tezdən oyanaraq tarlaya işləməyə getdi. Ayı da oyanıb tarlaya doğru yola düşdü.
gecikmədən işə başladı. O dayanmadan var gücü ilə çalışırdı. Ayı isə bir daşın üzərində oturub, alınacaq məhsul haqda xəyallar qurmaqla məşğul idi. Budur, iş tamamlanmışdı. Məhsulu necə biləcəklər haqda danışıqlar aparmağın zamanı idi. Kəndli dedi. Ayıca, gəl torpağın üstünü sən götür, mən də altına nə varsa onları aparım evimə. Ayı razılaşdı. Məhsul yetişən kimi ayı cərt gedib işə başladı. Bütün turpları bir-bir torpaqdan çıxardı. Danışdıqlar kimi kəndli torpağın altında yerləşən turpları, ayı isə torpağın üstündə olan hissəsini götürdü. Kəndli sevinə-sevinə yollandı evinə. Ayısı öz məhsuluna baxıb əsəbi şəkildə dedi. Aldatdı məni. Gələn səfərki məhsulda mən bilirəm nə edəcəyimi. Bir il keçdi. Yenə kəndli ayının yanına gəlib onunla birlikdə iş görmək istədi. Ayı dedi, razıyam, amma bu səfər torpağın üstünü sən götürəcəksən, altı isə mənimdir. Kəndli razılaşdı. Bu səfər o, buğda səhbək qərarına gəldi. Yenə keçən dəfək kimi kəndli tarlada çalışır, ayı isə bir qıraqda öz işi ilə məşğul olurdu. Vaxt gəldi, vədə yetişdi, məhsul hazır oldu. Kəndli torpağın üstündəki məhsulun hamısını yığıb evinə apardı. Ayı isə torpaq altında qalan köklər qismət olmuşdu. Kəndli buğdadan un hazırladı, onu evə gətirib özünə piraşka bişirdi və içdi çayla birlikdə canına nuş etdi. Ayı isə yenə əli boş qalmışdı. Hələ də oturub yazıq-yazıq qurumuş köklərə tamaşa edirdi. Elə o gündən sonra kəndli ilə ayının dostluğu sona çatdı. Onlar artıq birlikdə iş görmürdülər. Nağlımızın sonuna gəldik, əziz dostlar. Özünüzdən müğayyət olun və yeni videolarda görüşərik. Hələlik!